Salam. Hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Mərdəkanda, Ağ evin arxasında 4 sotun içərisində tam əşyalı bir dənə ev təqdim edirəm sizə. Aşma hovuz, yanında fəvvarələr. Hovuzun qarşısında yayğış mətbəxi, daxilində sanitar qovşağı, televizoru, soyuducusu, mətbəx mebeli, yuxarıdan hovuza aşan şəlaləsi, oturmaq üçün kresloları və yeri çox möhtəşəmdir. Özü də yetərin qədər də yeri var. 2 maşınlıqla girişdə üstü bağlı qarajı var. Evin içərisi bütöv olaraq əşyalıdır. Buyurun. Daxilə keçən kimi dolab, bu hissədə isə sol hissədə qonaq otağı yerləşir. Demək olar ki, bəzənmə stolu ilə dolabla üzbəüz. Tam əşyalıdır. Qiymət start olaraq 425 min manatdır. Gözəl bir mətbəx otağı var. Rəng seçimləri çox qəşəngdir. Paltar yuyan maşın, su hövzəsi, qab yuyan maşın, qaz sobası, sobalar, soyuducu, televizor, stol, stul, 3 yataq otağı, 2 sanitar qovşağı, hər bir yataq otağının özünün qardırobu, yataq dəstləri hamısı qoyulub. Torpağın da evində kupçası, çıxarışı var. Dəyərli izləyicilərimiz, biz son vaxtlar bütün təqdim elədiyimiz evlər 4 fəsil yaşamaq üçün nəzərdə tutulub. Təşəkkür edirəm sizə bizi izlədiyiniz üçün.